Videoyə keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Avqustun 10-da gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında yağmursuz, səhər bəzi yerlərdə zəif duman olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-28 dərəcə isti, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 41 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim şərt küləyi əsəcək. Havanın temperaturu gecə 23-28 dərəcə isti, gündüz 36-41 dərəcə, bəzi yerlərdə 42-43 dərəcə isti. Dağlarda gecə 16-21 dərəcə isti, gündüz 29-34 dərəcə isti olacaq.